Ümumiyyətlə, bu gün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Problemlərə xoş gəldin deməyi bacara insan gərək. Problemi gülüşlə qarşılamağı bacara. Hər bir sıxıntı gələndə qapını açasan, deyəsən, xoş gəlmişsən. Gəl görək, nə edirik sənlə. Gəl görək, nəyi düzəltmək istəyirsən mənim içimdə. Çempionat olur, görürsən, mərhələ-mərhələ olur da, məsələn, güləşdi. Məsələn, mən şimdi burada məşğul olanlar daha yaxşı bilir. Məsələn, əvvəl birinlə güləşir, sonra mərhələ-mərhələ, sonra deyir, yarım finaldır, sonra finaldır. Baxır, görür, kimlərlə düşmüşəm, məsələn. Sən də problemlərə elə bax ki, bugün indi kimdən güləşməliyəm, hansı problemlə, filanla, filan problemlə. Bununla bitirdin, sonra hansıyla gəlsin növbətisi, onunla güləşməliyəm. Bunlar güləşmək fürsətidir, güclənmək fürsətidir, qazanmaq fürsətidir. Xallar hesablanır, insan inkişaf eləyir. Bir alim deyir, gəldi, cavan oğlanlar mənə gəlir, test, mənə də deyirlər, atamla problemim var. Deyən ki, əlhəmdülillah, atamla problemim var, əlhəmdülillah. Deyir, necə yəni, deyir, heç nə. Heç olmasa problemin adı bəllidir. Ən rahat da problemdir, ona görə ki, vəzifəyi rahat bilirsən. Başqasını da fikirləşsən, görəsən, neyi nəməliyəm. Ata ilə bilirsən ki, güzəşt eləməlisən, burada başqa yol qoymayıb. Həm problem bəlli, şəffaf, həm vəzifə bəllidir. Hər bir halda güzəşt eləməlisən. Bəzən etiraz edirlər, oyun dostlardan bir də mənə yazır ki, hey, valideynlərin haqqından danışırsınız, övladların haqqından danışmırsınız, valideynlərin də ayağı yer tutur. İndi valideynin ayağı yer tutur, can valideynin cəhənnəm tanrının. O sənə zülm eləyəcək, o demək deyil ki, sən ona döz deyəndə atanı da bağışlayacaqlar. O deyir, Allahın lənəti olsun o valideynə ki, övladını özünə ağ eləyir, məcbur eləyir ağ olmağa. O öz yerində, onun öz hesab kitabı var. Mən bəzən görürəm ki, elə məsələlərə müdaxilə edirlər valideynlər, elə mövzulara, yəni cəhənnəmə çevirirlər övladları üçün həyatı. Bu öz yerində, bunlar özü, hamısının hesab kitabı var valideynin Allahla. Amma bunun sənə dəxli yoxdur. Bunun sənə dəxli yoxdur. Onunla Allahı biləcək, sənə aidiyyəti olan mövzu deyil, sən bunu incəliyəsən ki, o haqdına haqdır. Orada deyirsən, dəxalət eləməsən, özünlə məşğul ol. Sənin anan əsəbləşir, əsəbi adamdır, səni danlayır, yersiz vurur, söyür, təhqir eləyir məsələn, onunla Allah arasındadır və Allah da hesab kitabını eləyəcək hamıyla. Sən xoş davranışınla nə qədər fəzilətlərə çatacaqsan və bəzən də anava, atova təsir göstərəcəksən, ola da bilər göstərməsin, adam da var, neynəyəsən, xeyri yox. Yəni, bu mövzuları bir-birinə qarışdırmayaq, bunlar hamısı mənim üçündür, mənə aid deyil, o necə hərəkət elədi, neynədi, oturaq xırdalıyaq görək, ata belə eləməz, ana elə eləməz, o özü bilər, Allahı bilər. Özü ilə Allah arasındadır. Gəlib adama problem deyəndə, adam demək istəyir ki, əlhəmdülillah. Biganə mənada demirəm. Bizim kimi insanlar ki, cəmaatla çox ünsiyyətli oluruq, qəlbi gərək geniş olsun, o dərdləri yaşayırsan, həmdərd olursan, başa düşürsən. İnanın, hərdən mən hansı vəziyyətlərə düşürəm, nə qədər insanlar, ailə problemi, elə şeylər mənə danışırlar ki, mən gərək nə qəlb nə olsun ki, onlara dözsün. Adamların içinə girəndə müxtəlif görsəm, hər taliyə bir örnəkdir, bir dərsdir, bir serialdir, bir filmdir. Hər bir insanın taliyə. Adam maraqlandıqca doğrudan da gərək qəlbin böyük olsun ki, dözə biləsən. Amma eyni zamanda da deyəsən ki, burada bir qorxulu bir şey yoxdur. Bu sən deyilsən təkcə ki, sən hər bir adam həyatın qaydası qanunu belədir. Hədis var ki, 40 gündən bir möminə bir çətinlik gəlməlidir. Gəlməsə, ən azı bir səbəbsiz qəm gələcək ürəyinə ki, o qəmi həll eləsin. Bəzən olur, heç nədən görsən, narahatçılıq var. Bu hamısı rəhmətdir. Ki, onu həll eləyəsən, o qəmi çıxardasan ürəyindən. Qoymayasan qəlbində yer tapsın.
Allah bizə kömək eləsin ki, problemlərin öhdəsindən gələ bilək, bu duanı eləyək. Amma qaydanı dəyişə bilməyəcək. Problemsizlik ölüm deməkdir. Deyir, Allah bütün çətinlikləri həll eləsin, dinən, yəni tərcüməsi ki, Allah səni öldürsün sabah. Çətinliklər o zaman həll olur ki, dünya çətinlikləri. Adam artıq gedir dünyadan. Onda həll olunur. Qaydanı dəyişə bilməyəcəksən, bəyan edir. İnnə məal usri yusra, fə innə məal usri yusra. Dalbadal deyir. Həqiqətən çətinlikdən asanlıq doğur. Sonra deyir, çətinlikdən asanlıq doğur. Demir ki, asanlığın yanında çətin. Deyir, əsas çətinlikdir, içindən asanlıq doğur. Hamısı hesab kitabı var. Gəldi İmam Sadiq ə.səlam dedi ki, uşaq itib, oğlumuz itib tapa bilmirik. İmam soyuqqanlıqla dedi ki, tapılacaq, narahat olma. Yenə getdi, bir müddət, neçə dəqiqə, neçə saat gəldi ki, uşaq tapılmır. İmam dedi, tapılar. Üçüncü dəfə gəldi ki, taqətim yoxdur, üzülürəm, ölürəm, uşaq tapılmır. Dedi, artıq tapıldı. Elə tapıldı deyəndə uşaq gəldi. Mən neçə yaşda uşaq idi, cavan idi, bilmirəm. Dedi, nə bildi uzağa bəs tapıldı. İndi qeyb elmi imamın bir kənara qoysaq. İmam dedi ki, ona buyurdu ki, bəla o vaxta qədər gəlir ki, taqəti var adamın. Sənin ki, gördüm, doğrudan taqətin tükənib, qayda budur ki, sən bu çətinlikdən sonra asanlıq gəlməlidir. O yerdə ki, taqət tükənir, da getmir davamı. Orada mütləq asanlıq, yəni qaydanı bəyan elədi. Çox taxsırkar axtarmayaq, xahiş edirəm həyatımızda. Problemi ki, qeyri-təbii bilirdi, o elədi, bu elədi. Ya da özümüzü başlayırıq günahlandırmağa. Ümumi günahlarımız var, amma ola biliriz günaha görə deyil, inkişafa görədir problemlər. Heç də hər problem mənim günahıma görə deyil, inkişaf eləməyimə görədir. Biraz da dərdüzü artırım. Ki, bəzi problemlər var ki, biz problem saymırıq. Onlar da problemdir əslində. Biz çox problemlərimiz var, xəbərimiz yoxdur ondan. Təbii hesab edirik. Misal üçün, sən acırsan, acırsan, acından ölürəm, bu problemdir. Adam da acar, acmaq problemdir. Deyirəm, bunun nəyi problemdir? Demək istəyirəm ki, dünyanın adi hesab elədiyin şey problemdir. Bunu bəs mən niyə deyirəm? Ona görə deyirəm ki, bu başına kül olmuş dünyadan qopa bilək nəhayət ki. Bu başdan ayağa problemdir. Bura sənin yerin deyil. Bunun xoşluğu problemdir. Keyflə yiyirsən, ləzzətli kebabları yiyirsən, problemdir. Ondan sonranı təsəvvür edilən hallar gəlir. Sonra bəzi şeylər var, adam deməyə utanır. Bunun təbii axarı problemdir. Sən ki, problem xoşlamırsan, bu siz nəyə göstərir? Deməli, sənin üçün bir aləm var ki, orada problem olmayacaq. İnsan problemli dünyada yaşamaq üçün deyil. Bilirsiniz? Sən insan, ona görə xoşlanmırsan problemlərdən ki, sən elə bir yerə gedəcəksən ki, orada sənə gözün üstə qaşın var deyən olmayacaq. Rahat nəfəs alacaqsan əbədi. Qop da nəhayət, qop ki, bəlaların azalsın. Bəla gəlir qopartmaq üçün özün qop, bəla gəlməsin. Də? Nəyindən yapışmısan bunun? Nə var burada yapışmalı? Nə var burada? Bir gün uşaq xəstələnir, həkim aparsan, bir gün özün xəstələnirsən, bir gün. Hələ bu onun bəlalarıdır. Mən bunun neymətini deyirəm sənə ki, sıxıntıdır başdan ayağa. Deyin, nə bir dəfə deyin, bu sözü deyin, deyin, bura mənim yerim deyil. Bu sözdə bir sünə qədər lütf var. Bax, naz elə dünyadan, bura mənim yerim deyil, mənim yerim deyil. Bunun xoşluğu mənli deyil. Bir dənə də problem deyimsə, yatmaq. Yatmaq problemdir. Necə yəni, yatmaq problemdir? Bu boyda potensialla, bu boyda güclə, qudrətlə yaşaya bilən insan uzansın, yatsın. Biz niyə biz bunun problemi olduğunu başa düşmürük? Bir dənə sizə misal deyim. Məsələn,
keyfdəsən də şad haldasan, ha? Dilsin, nə dur, get, yat. Deyirsən, yatmaq vaxtıdır, qoy, keyfimi çəkirəm, bu fürsət hələ düşməz. İnsan şad olanda necə olur, yatmaq istəmir, gözünə yuxu gəlmir, deyir, gözümə yuxu getməyib, sevincdən. Ha? Adamlar var ki, hər dəqiqəsi ilə keyfindən keçir sevincdən, odur ki, yatmaq ona problemdir. Yatmaq, yəni o keyfdən neçə saatlıq məhrum olmaqdır. Adam da yatar. Ona görə də cənnətdə yuxu yoxdur. Necə yəni orada adam yorulmur, necə mələklər yatmır? Orada başqadır, orada heyifdir, bir saniyə heyifdir. Adama yatmaq desən dəhşətdir, bu keyfi qoyum, gedim, başımı qoyum, yatım. Amma biz onu ləzzət sayırıq. Bəh, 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 ayağımı uzatdım. Bunun ləzzət saydığımız problemdir, ləzzət saydığımız şey problemdir.